Erməni Ulu Öndər Heydər Əliyevin vəfatının 14-cü il dönümü ilə bağlı Şəkidə tədbirlər keçirilib. Şəki Dövlət Pedagoji Kollecində müəllim və tələbə heyətinin iştirakı ilə təşkil edilən elmi nəzəri konfransda əvvəlcə ümummilli liderin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Daha sonra isə həyatda və siyasi fəaliyyətinə bəhs edən video çax nümayiş olunub. Çıxış edənlər Heydər Əliyevin ictimai siyasi və dövlətçilik fəaliyyətindən xilaskarlıq missiyasından bəhs ediblər. Azərbaycan Dövlət Pedagoji Universitetinin Şəki filialında da ümummilli lider Heydər Əliyevin anım günü ilə bağlı tədbir keçirilib. Universitetin müəllim və tələbə kollektivinin iştirakı ilə keçirilən tədbirdə Ulu Öndərin uzaq görən müdrik siyasəti tədbir iştirakçılarına nəzərinə çatdırılıb. Xalqının ağır günlərində onun yanında olan Heydər Əliyevin Azərbaycanı inkişaf yoluna çıxarmasından, müstəqilliyimizin dönməz və əbədi yola qədəm qoymasındakı rolundan bəhs edilib. Müstəqil Azərbaycanın Heydər Əliyevin şah əsəri olduğu vurğulanıb. Ümummilli liderin rəhbərliyi dövründə ölkənin bütün sahələrinin inkişafı, Azərbaycanın rifahı və gələcək inkişafı üçün gördüyü işlər diqqətə çatdırılıb. Vurğulanıb ki, Heydər Əliyevin dövlətçilik siyasəti hazırda Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir.